Salam hörmətli izləyicilər, bugün 15 mart deməli polis zorakılığına qarşı beynəlxalq mübarizə günüdür və bugünkü mövzumuz da deməli polis zorakılığından olacaq. Əslində çox maraqlı və saatlarla müzakirə olunması bir mövzudur. Amma bugün çalışacağım çox qısa olum. Yəni biz bilirik ki polisin əsas vəzifəsi İctimai əsasını qorumaqdır, vətəndaşları əsas qorumaqdır. Amma bizə sanki hər şey tərsinədir. Polis deməli hüququnu tələb edən, haqqını tələb edən vətəndaşı gördükdə sanki bir düşmən obrazını görür və bütün illərlə yığıldığı nifrəti, bütün belə deyək də hirsi həmin vətəndaşdan çıxır. Yəni ona qarşı zor tədbiq edir, onunla kobud davranır. Fərqi yoxdur, yəni yaxşı nəsil olsun, qadın cinsi olsun ya kişi cinsi olsun. Yəni onlar düşmən gözüyle baxırlar ona. Bəlkə bəzi tamaşaçılar bu videoları görmüyor. Bugün ilk dəfə də görəcək. Biz belə deyək də, əgər bir ölkənin vətəndaşıyıqsa, biz normal niyə davranış qaydalarını tətbiq eləmirik. Amma yenə də ümid eləyək, yəni əslində ümid eləmək də lazım deyil. Amma yenə də ümid eləyək ki bundan sonra heç olmasa polislər vətəndaşlara qarşı zor tədbiq yox, onlara hörmətlə və normal davranışlar yanaşacaqlar. Bunun videoları izləyin, şərhlərinizi bildirin və bu problemi aradan qaldırmaq üçün hansı addımlara atmağa ehtiyac var. Hələlik. Çekil. Dur. Ay, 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 ay